Ölkənin müxtəlif bölgələrindən prezidentə təşəkkür məktubları gəlməyə davam edir. Növbəti belə bir məktubu isə Qaxı rayonundan Nayib Darçınov yazıb. Məktubda qeyd edilib ki, "Hörmətli cənab prezident, sizin bütün addımlarınız, qərarlarınız göstərir ki, koronavirusla üzləşdiyimiz bir dövrdə sizin əsas məqsədiniz Azərbaycan xalqını bu bəladan qurtarmaqdır. Xalqımız da bir daha gördü ki, sizin sözünüzlə əməliniz üst-üstə düşür. Vətəndaşların sağlamlığı və rifahı sizin üçün birinci dərəcəli məsələdir. Mən də sizin humanizminizdən bəhrələndim. Bu günlərdə 100 300 manat birdəfəlik ödənişlə təmin olundum. Bu, mənim kimi yüz minlərlə insan üçün maddi yardımla yanaşı mənəvi kömək oldu. Cənab prezident, göstərdiyiniz diqqət və qayğıya görə sizə öz dərin minnətdarlığımı bildirirəm. Ulu Tanrıdan sizə can sağlığı və ölkəmiz naminə tükenməz güc qüvvət arzulayuram. Sumqayıtdan İlham Ağayev isə təşəkkür məktubunda yazır ki, "Möhtərəm cənab prezident, çox hörmətli birinci vitseprezident. Son dövrlər dünyada yayılmış və Azərbaycanda da aktual məsələyə çevrilmiş yeni növ koronavirusla əlaqədar tərəfinizdən verilən tapşırıq və tövsiyələri" Görülən qabaqlayıcı tədbirləri bir vətəndaş kimi yüksək qiymətləndirirəm. İnsanların sosial təminatının yaxşılaşdırılması istiqamətində islahatlar aparılır. İşsiz vətəndaşlar işə cəlb olunur. İmkansız şəxslər ərzaq və tibbi yardımlarla təmin olunur. Sizin hər zaman xalqın yanında olmağınız və həyata keçirdiyiniz sosial siyasət reallığı tam əks etdirir. İnanıram ki, bu tədbirlərin nəticəsi olaraq dövlətimiz yaranmış çətin vəziyyətdən minimum itkilərlə çıxacaq. Azərbaycanımıza, xalqımıza sahib çıxdığınız üçün sizə sonsuz təşəkkür edirəm.